kəndimiz cəbhə bölgəsinə yaxın olmayan baxmayaraq, camaat təsərrüfatla məşğuldur. Əkinlə, biçinlə, taxıldır, pambıqdır, soğan əkirik, nə bilim, belə kənd təsərrüfat, kələmdir, kartofdur, hər şey əkirik. Heç bir çətinliyimiz yoxdur. Baxmayaraq ki, mənfur düşmənlərimiz daim ateş açır, müntəzəm. Amma ordumuzun gücü ilə onların ateş nöqtələri susdurulub, heç bir qorxu hissimiz yoxdur. Dövlətimizə, ordumuza arxayın olaraq yaşayırıq. Görürsünüz, bu darvazalar dəlim deşikdir, evimizin pəncərələri həmin bu vəziyyətdə, qapı bu vəziyyətdə. Bax, belə bir şəraitdə biz yaşamışıq. Amma hal-hazırda, çox şükür ki, vəziyyətimiz demək olar ki, normallaşır. Bizim təhlükəsizliyi təmin eləmək üçün kəndimizin ərazisinə o təhlükəsiz səddi çəkiblər. Daşdan, yəni sədd çəkiblər. Biz arxeyiniq başçımıza, prezidentimizə. Bizim evimizə bir çox mərmilər düşür, həyətimizə mərmilər düşür. Ermənilər darvazalarımızı məhv edirlər. Bizə bir çox maddi mənəvi ziyanlar vururlar. Kiçik yaşlarımızda olarkən mən daha çox qorxurdum. İndi öyrəşdiyimizə görə qorxu yoxdur. Biz ordumuza güvənirik. Bizim ordumuz çox qüvvətli ordudur.